Allah mənə qayıtmıyor ki, iyi vaza atıram 15 minə. Mən dedim ki, Allah qış vermək istəmirəm, nə pulu mənə səndə, gəl bunu bağlayaq. Bir qızı gördüm 16 yaşında, 16 yaşda aldırıb qaşımda. Allah qıza bax. Gəl, gəl. Yox, mən girim çarım, sənə girim çarım. Gəl, gəl. Sənə girim çarım, mən girim çarım. Başında, yanında oğlan, acan, acan. Nə qəşəng qızdı. Xəstə. Havalar. Hada 8 qızı var sinqada, dırnağıma kürdü mini yubqada. Buyurun, mən bu tanəmdən çox xoşum gəldi, üzümü çox dəyişdi, bundan istəyirəm. Bir dəqiqəyə gətirirəm. Üzür istəyirəm, bəs bunu siləndə necə silirəm? Yer sanfetka ilə. Neyinir ala bu? Run.